Mənim arzum budur, Allah mənə ömrü verə. Bu bir cümlə ki, deyəm ha. Bu bir cümləni kitab eləyəm. Əgər bunu kitab elədim, mənim heç arzum qalmaz bu aləmdə. O da budur. Cəvanan əziz, Peyğəmbər biləydi, Əlinin həqqaniyyətinin ədilləyə ləfzisin pozacaqlar. Qadir, alan qadiri görünə xarab eləyibdir. Tamam, gəlib sənədində işgal eləyib. İşgal varıq deyir, amma dünyaya deyik da. O bir savad içi ələşib Əndoneziyada, ona başa düşək sənəd. Düzdür. Gördü, sənəd, ləfzi pozulacaq. Hədis yomudlar, elə pozallara, o da gedəcək. Hədisi mənzələt, elə tozcu helərlərə, o da getdi. Hədisi səqəleyin, oh, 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 hədisi səqəleyinin başına bir oyun gətirərlərə bunlar. Bəli, Peyğəmbər gördü Əlinin barəsində nə dəlili ləfzi deyilib, bu qabili xətşə eləyəcəklər. Qabili xətşə deyir, onlar xətşə eləyəcək. İmam-ı Sadiq ağa birinə dedi, işin dadığa düşsə, neçə şahidlə işin həll olar? Dedi iki şahidlə. Dedi, vəli mənim atam əmir əl-mömininin Qədirdə 120 min şahidi var idi, həqqini alan məddi. Qədirdə 120 min adamı yıxdı, ya Peyğəmbər uran. Amma ala bilmədi həqqini. Və nə qayrıq? Ağa Rəsulullah gördü gələk bir dənə Əliyə sənət düzəldi. Sənədi haqqaniyyət. Sənədi məzlumiyyət da onu heç kəs poza bilməyər. O kim deyir? Fəqət Zəhra sallallahu aleyhi. Niyə Zəhranı seçdi, intihab elədi? Bunları gələk bir-bir bəhs edəsin. Zəhranın sirəsinə baxsın, tamam bücür keçinibdik. Əliyə sənət düzəldi. Əcib də budur ağalar, ələn tamam sənətləri ki, vəylər bir-birinə Zəhrayı yetişəndə qalaylar. Eləyə bilməyinə. Peyğəmbər hey Zəhranı mərif eləyəndə, meyyarla mərif eləyə deyil, Fatimə, İnnəllaha yəqzəbli qəzəbi Fatimə. Zəhranın qəzəbi Allahın qəzəbidir. Zəhranın rızası Allahın rızasıdır. Zəhranı incidə məni incidir. Niyə? Ta suraçılara əlamət qoyaq. Hər kəs Zəhranı inciti bil həqq ondan dör. Hey bu cür dedi, bu cür dedi. Zəhra da çıxdı qabağa. Ağa bir işlər dünya qapı dalına gəldi. Peyğəmbər ki evdi, Əli ki evdi idi, Əli gəliydi qapıya. Zəhra niyə gəldi? Gələ sənət düzəldi. Məhciddə niyə gəldi xutbə oxudu? O həyanın sahibi, şəb-i zifaf. Elə ki Peyğəmbər dedi, Zəhranı gətirin, mən bir xeyr dua verim. Ravi de geldi, xəriqətən minər həya. Mədhuş idi həyanın içində. Hələ öz atasıdır ya, indiki qızlardır. Öz atasıdır, özü də bir dənə rəsmi məclisi əqd edir. Amma ravi de elə ki gəldi, qərq idi həyada. Məclisə gələndə şiddət həyadan paltar ilişə idi əyağına. Yol yeriyənməkdi, şəb-i zifaf yıxıldı, Peyğəmbər qalxızdı. Dedi Zəhra, Allah səni tamam yıxılmaqlardan saxlasın. O həyanın sahibi gərək gələməkdir də, xutbə oxuya, xutbəyə də onları etiraz eləyə, ondan onları çəkəmə hakimiyə. Axırda da gələlər evə, razılığa qoymaya evə. O da Zəhra məmur idi, məmuriyyəti var idi. Bir cümlə deyin, bunu məndən eşitərsən ha. Amma bir kef elə bu gecə. İstəyirsən Zəhranı tanıyasan, qurban olum xanımın kəyasətinə, bətər kəyisimiş. Xanım qorxdu, bu oxuduğu xütbələrə də işqal tutalar. Elədiri etiraza da işqal tutalar. Qorxdu ki, tarixi təbəriç təbərini yazma, bir dənə fəzilətə min dənə şallaq vırdılar. Qorxdu o cür ola. Dedi Əli, məni gecə dəfn eləyəcəksən. Məni gecə quslu verəcəksən. Mənim qəbrim gərək gizlin ola. Da buna nə eləyə bilərsən? Dövlət-i Suudi, Həzrət İmama payam yolladı. Dedi, hazırıq Zəhraya, Bəqidə bir dənə qəbri düzəldək. Həzrət İmam dedi, gedin Ayqül Payqanidən cavabını soruşun. Ayqül Payqani buyurmuşdu, hər kəs bu qəbrin düzəltməyinin icazəsini versə, mən onun küfrin sadir elərəm. Çünki Şiyənin bir dənə sənədi əbədisi var, o da budur Zəhranı qəbri gizlindir. Hamı gələk Mədiniyə, Peyğəmbər Zəhranı evələ çox istərdi. Dözə bilməzdi Zəhranın əziyyəti azarına. Və necə oldu, bunu niyə qəbri gizlindir? Çünki gecə dəfn olub.
Bir nefer deyim, ben cettim kabağa, şorta beni itelerdi dala. Dedim, orid, azur, ummi, sen nenemi ziyaret ediyor. Dedi, nenen, kabri cizdindi. Dedim, leş, niye? Dedi, tüm cedde defn olur. Dedim, leş, niye? Dedi, tüm özü vesiyet eleydi. Dedim, leş, niye? Dedi, orası ben bilmiyorum. Hele Zahra bunu istedim. Tabunu ne yapabilirsin? O da ki Zahra salamullahi aleyha her tahtacımızın boynunda hakkı var. Alem İslam'ın boynunda hakkı var. Vilayetin boynunda hakkı var. Evveli şehideye vilayet. Ne danışıp da vilayet. Fedeç istemeydi, hurma istemeydi. Rivayette var Allah yeri göğü Zahra'nın nurundan hargeleyip. İndi durup hurma isteyip fedeçi hurmasın. Hamısı bahaneydi. O da içimizi dedi. Dedi Ali elemleysen fedeç düzün deyin. Sabah ekte acel iştibah eylemesen İbn-i Hazar yazıyor. Dedi bu boğazımızın damarların kırarlar size vermelik fedeçi. Ama Zahra dünyadan gidenden sonra, iş kurtarandan sonra dedi Ali cecöt yapar fedeç. Niye? Bileydi Zahra ayrı şey aktarı. Eve de ki yıkıldı, evde de fakat vilayet vilayet. Evet.